Mübarek sabahınız xeyirli olsun. Buyurun. Hardasız bugün? Eşidək sizdən detallı məlumatları. Sabahınız xeyirli olsun. İslam bu gecə səhərə qədər paytaxt Kiyevdə daxil olmaqla Ukraynanın mərkəzi və şərqi vilayətləri yenidən hava həyəcan siqnalları ilə dayanmadan müşahidə olunub. Nəticədə səhərə yaxın saatlarda hələ də bəzi vilayətlərdə davam etmək şərti ilə kütləvi hava zərbələri endirilib, hava zərbələri müşahidə olunub. Əsasən bu Xarkov vilayətinə, Dnepropetrovsk vilayətinə, Donetsk vilayətinə, Zaporojye vilayətinə, Xerson vilayətində müşahidə olunub. Daha çox zərər Dnepropetrovsk vilayətində olub. Dnepropetrovsk vilayətinin Dnepr şəhərinin özü də daxil olmaqla Snelnikov və Pavloqrad şəhərlərində enerji infrastrukturuna endirilən zərbələr nəticəsində bu Ukrayna hava hücumundan müdafiə sistemi tərəfindən qarşısı alınsa da onların qalıqları ciddi dağıntılara səbəb olub. Pavloqrad və Snelnikov, o cümlədən Dnepr şəhərlərində dağıntılar var, evlər dağılıb. Hazırki məlumata görə 7 nəfər ölüb, 20-yə nə qədər insan yaralanıb oldu orada mülki şəxslər arasında. Onlardan biri 8 yaşlı, az yaşlı qızdır. Xarkov vilayətində, Zaporojye vilayətində də dağıntılar var. Ümumilikdə bu gecə səhərə qədər, hazırki saatlara qədər Ukrayna Silahlı Qüvvələrinin baş komandanlığının yaydığı məlumata görə 14 ballistik raket məhv edilib Ukrayna səmasında, hücum olub, onun qarşısı alınıb, bir qırıcı təyyarə zərərsizləşdirilib və 16 İran istehsalı olan Şahid 136 dronları zərərsizləşdirilib. Hazırda da Ukraynanın mərkəzi və şərqi vilayətlərində hava hücumu ilə bağlı hava həyəcan siqnalları davam edir. Donetsk vilayətində Çasovyar şəhəri ətrafında çox qızğın döyüşlər gedir. Bu Avdiyevka və Baxmutdan sonra artıq Donetsk vilayətində strateji olaraq açar rolunu oynayır Çasovyar şəhəri. Çasovyar şəhərinin müdafiəsi demək olar ki, hər gün, hər keçən gün Ukrayna Silahlı Qüvvələri tərəfindən daha çətinliklə, daha ciddiyyətlə qorunmağa çalışılır.